Lemon. Bu arada bugün nece görünürüm? Çok güzel. Merhaba, koftam neterdi? Süper. Haberim varsa Ramil'in koftasını yiyin. Mezelenme. Allah hakkı. Bilmezim ki iş valla. Sizde de olur kızlar. Yoldaşımızın böyle oversize koftalarını giyinirsiniz. Demek nece olur özde? Mən Zara'nın kişi tişörtlərini çox bəyənirəm də. Həmişə gedirəm, deyirəm, həyatım, sən kofta almışsan. Necə xoşuma gəlir, kofta almışam. Koftanı alıram istiyor, ad olur ki, onu almışam. Koftanı özüm geyinirəm də, yəni. Bir neçə koftaları var ki, onun şkafındadır. Məsələn, nə vaxtsa istəyir ki, onu geyinsin, baxır ki, yatan alıqdır. Hanı kofta, bu koftada nə sülək o var? Mətan ilə kəsat gec gedir axı. Gərək aparım Bahadurun yanına ki, ximçis qəz də verim də. Hə. Deyirəm ki, bilmirəm, yəqin mən bax görə demirəm ki, mən geyinirəm onu. Bax bu bundan sonra biləcək.